çevrelere ait bir məsələ həll edici. Verilib ki, radiusları 1 və 4 cm, mərkəzləri O1 və O2 olan iki çevrə xaricdən C nöqtəsində toxunurlar. Çevrələrin radiusları olan AO1 və BO2 paralel və bucaq AO1-O2 60 dərəcə olarsa, AB-ni tapın. Birinci qeyd edirik ki, bu məsələnin iki variantı mümkündür. Bu birinci variantdır, yəni radiusların vəziyyətindən asılı olaraq. Bunu qeyd edirik, bu birinci variant. Birinci onu deyə bilər ki, O1-O2 parçasının, yəni iki çevrənin mərkəzlərini birləşdirən parçanın uzunluğu 5 cm-ə bərabərdir. Bunu haradan deyə bilərik? Əgər C nöqtəsindən bir toxunan çəksək bu çevrələrin birinə, bu həm hər iki çevrə toxunan olar. Onda O1-C çevrənin, birinci çevrənin radiusu bu toxunana perpendikulyar olar. Həmçinin O2-C də bu toxunana perpendikulyar olar. Çevrənin radiusu toxunma nöqtəsində toxunana perpendikulyardır. Onda belə çıxır ki, O1-C və O2-C ikisi də bir düz xəttdə perpendikulyardır və oturacaqlar da eyni nöqtədir. Onda O1-C və O2-C belə çıxır ki, eyni düz xəttin üzərində yerləşir. Onda buradan O1-O2-nin 5 cm olduğunu deyə bilərik. Və həm də bizə verilib ki, AO1-O2 bucağı 60 dərəcəyə bərabərdir. Onda AO1 və BO2 paraleldir. O1-O2 üçüncü xətt, bu iki paralel xətti kəsir və onda əmələ gətirilən çarpaz bucaqlar bərabər olar. Deməli, bu bucaqda olar 60 dərəcə. B, bucaq BO2-O1, bu da bərabər olar 60 dərəcə. İndi AB-ni tapmaq üçün nədən istifadə edə bilərik? Əgər O1 nöqtəsindən bir perpendikulyar endirsək BO2-yə, perpendikulyar olsun, bu da olsun bir M nöqtəsi. Onda alınan bu üç bucaqdan O1-M, O2 üç bucağında deyə bilərik ki, bura 60 dərəcədir. O2 bucağının sinusu, sinus 60 dərəcə bərabərdir qarşıdakı katetin O1-M-in O1-O2 olan nisbəti, hipotenuz olan nisbəti, O1-O2 olan nisbəti. Buradan O1-M-i tapa bilərik. O1-M bərabər olar sinus 60 dərəcədə kök altında 3 bölünsün 2 vurulsun, O1-O2 də 5-dir. Deməli O1-M-i tapdıq. İndi A nöqtəsindən də BO2-yə bir perpendikulyar endirsək, bu nöqtənin işarəli bir N-lə. Bu da perpendikulyardır. Onda alınan O1-A-N-M dörd bucaqlısı olar düz bucaqlı. Bu iki tərəflər, qarşı tərəflər paraleldir. Və bir bucaqlardan biri, hətta ikisini dedi ki, bunlar 90 dərəcədir. Onda bu alınan dörd bucaqlı düz bucaqlıdır. Belə çıxır ki, onda MN bərabər olar O1-A-ya. MN bərabərdir O1-A-ya. O da bərabərdir kiçik çevrənin radiusudur, yəni 1 cm. İndi bu üç bucaqdan, əgər BAB-N üç bucağından AB-nin kvadratı bərabərdir AN-in kvadratı üstə yer BN-in kvadratına. AN-i dedi ki, o bu düz bucaqlıdır, onda O1-M-ə bərabərdir. Onda bir dənə BN-i tapsaq artıq məsələni həll etmiş olaraq. BN-i hardan tapa bilərik? BN-i tapmaq üçün O1-M-O2 üst bucağını istifadə edirik. O1-M-O2 üst bucağında O2 bucağının kosinusu, kosinus 60 dərəcə bərabər olar M-O2 bölünsün hipotenuz O1-O2. Buradan MO2 bərabər olar kosinus 60 dərəcə, yəni 2-də 1 vurulsun
O1, O2'den 5'ti. Yani 5 bölünsün 2'ye beraber oldu. M, O2. Şimdi bu üstümüze fikir verirsek, M, O2, M, N ile O2, N'in cemine beraberdi. Onda O, 2, N beraber olar O, 2, M çıxılsın M, N. M, O2'ni tapdıq 2'de 5'di. 2'de 5 çıxılsın M, N de 1'di. Beraber olar 2'de 3'e. İndi də B, O, 2 çevrənin, B çevrənin radiusundan deyə bilərik B, N bərabərdir B, O, 2 böyük çevrənin radiusundan çıxaq O, 2, N'i bu parça böyük parçadan bunu çıxsaq alır B, N'i B, O, 2 çıxılsın O, 2, N bu da bərabər qoyaq yerine B, O, 2 oldu böyük çevrənin radiusu 4'dir çıxılsın O, 2, N'i də tapdıq 2'de 3 çıx 2'de 3 bərabər olar 2'de 8 çıxılsın 3, 5 artıq B, N'i də tapmışıq A, N'i də dedi ki A, N, O, 1, M'e bərabərdir onu qoyaq yerine tapaq yazaq, hesablayaq deməli A, B nin kvadratı bərabər olar A, N, O, 1, M O, 1, M oldu 2'də 5 vurulsun kök altında 3 2'də 5 kök altında 3 kvadratı üstə gəl B, N'də oldu 2'də 5 2'də 5'in kvadratı bərabərdir 4'də 3 vurulsun 25 üstə gəl 4'də 25 bu da bərabərdir 4'də 75 üstə gəl 25 100 onda A, B bərabər olar kök altında 100 bölünsün 4 yəni kök altında 25 ondan da çıxır 5 deməli cavab olur 5 cm bu oldu birinci variant